Deməli, baxaq suallarımıza. 2013-cü ilin sınavları. Səsim gəlir yoldaşlar. Bəli. Aha, hər kəs Gəlir, göründü yəqin gəlir, ki gəlir. testləri. Bəli, müəllim, görsənir. Aha, baxaq Bəli, suallara. müəllim, görsən, görsən. Deməli belə, bizə deyir ki, 76-cı test tapşırığında K ölkəsində əhalinin artım sürəti yüksək olmasına baxmayaraq, əhalinin artım sürətinin yüksək olması birbaşa nəyə təsir edir? Aşağı yaş qrupunun nə olmasına? Aşağı yaş qrupu çox olsun, düzdür? Aşağı yaş qrupu nə olur? Çox. Deyir ki, çox olmasına baxmayaraq, son illərdə həyata keçirilən demoqrafik siyasət nəticəsində əhali artım sürəti azalmağa başlamışdır. Aha. Əhali artım sürəti azalmağa başladı. Burada indi baxırıq. Əhalinin artım sürətini azaltdılarsa, deməli aşağı yaş qrupunda nə edəcək? Azalacaq. İndi fikir verin. Müəyyən müddət çox gedib, sonra baxıblar ki, bir daha fikir verin dördüncüyə. Əhali artım sürəti çox imiş, gördünüz? Müəyyən müddət sonra fikirləşiblər ki, onu azaltmaq lazım. Deməli aşağı yaş qrupları tədricən nəyinədir? Azaldı, gördünüz mü? Deməli birinci fikrə K ölkəsinin hansı uyğun gəldi? 4. İkinci fikrə nəzər yetirək. El ölkəsində isə əhalinin artım sürəti aşağı. Artım sürəti aşağıdır. Deməli burada aşağı yaş qruplarının sayı o qədər çox deyil. Yetkin və yaşlı insanlar daha çoxdur. Yetkinlər və yaşlıların payı digərlərindən çoxdur. Aşağıdakı əhali piramidalarından hansı verilən ölkələrə müvafiq gəlir? Bir dənə fikir verin. Aşağı yaş qruplarında birinci ölkədə artım sürəti çoxdur. Deməli bura yaramadı bizə. Burada da yenə aşağı yaş qrupunun artım sürəti çoxdur. Amma bir dənə fikir verin ikilə. Artım sürəti burada aşağıdır və orta və yetkin yaşlıların payı, yetkinlər və yaşlıların payı nisbətən daha çox hesab olunur. Burada uyğun gəldi hansı 2? Deməli əvvəlcə oldu 4, o birisi oldu nə? 2. Biz bir haqqında nə deyə bilərik? Əhalinin artım sürəti həddən artıq yüksəkdir və heç bir demoqrafik siyasət aparmayan ölkədir. Biz üçün nə deyə bilərik? Üçün belə bir xüsusiyyət deyə bilərik ki, burada baxırlar ki, əhalinin artım sürəti azalıb, azaldığı üçün əhalini artırma yönümlü siyasət yürüdüblər. Fikir verdinizsə artırıblar. Uşaqların sayı getdikcə nə edir? Artır. Yəni baxıblar ki, üçüncü ölkədə əhali azalır. Ona görə doğumun yüksəldilməsi siyasəti hesabına təbii artımı artırıblar. Bizə verilən şərtlərə uyğun gələn ölkələr oldu. 4 və 2, yəni C variantı. Biz bu haqda danışmışdıq 77-ci sual haqqında. Bunu bir daha vurğulayıram sizə. Bu tipli sual qəbulda da gəlmə ehtimalı yüksək olan sual nümunəsidir. Fransa necə ölkədir? İnkişaf etmiş. İnkişaf etmiş ölkələrdə sənaye strukturunda biz demişdik ki, məşğulluq strukturunda ən çox çalışanlar hardadır? Xidmət sektorlarında. Ən az hardadır? Əlbəttə ki, kənd təsərrüfatında. İndi baxaq diqqətlə. Biz burada inkişaf etməkdə olan, məsələn, Çad desəydik Afrikanın kasıb ölkəsi, o zaman nə olacaqdı? Kənd təsərrüfatında çalışanlar çox olacaqdı, xidmətdə çalışanlar nə olacaqdı? Az olacaqdı. İndi Fransa necə ölkədir? İnkişaf etmiş. Ona görə də xidmət sahəsində çalışanlar çox, kənd təsərrüfatında çalışanlar azdır. Ağ gördüyünüz kimi çox olmalıdır. Qara gördüyünüz kimi nə olmalıdır? Az olmalıdır. Doğru cavab nə variantı oldu? Y variantı oldu. Növbəti test nümunəsinə biz nəzər yetiririk. Təbii ki, bu 78-ci test tapşırığı kitabçamızda. Gəlin baxaq. Yoldaşlar, işarət edir ki, xəritə sxemində verilmiş ərazilərin əsas xüsusiyyətlərini göstərin. Qəliz etinə yoxdur. Verilmiş ərazilər, əlbəttə ki, Labradorun cənub hissəsi, Hudson körfəzi sahillərində Kordilyer dağlarına qədər. Burada isə Baltik dənizinin şimal, qərb, şimal və şimal şərqindən müvafiq olaraq Kamçatka yarımadasına qədər geniş bir ərazidə yerləşmiş ərazidir ki, mülayim iqlim qurşağının şimalı, biz buna demişdik tayqa meşələri. Tayqa sözünün mənası nə idi? İynəyarpaqlı meşələr. İynəyarpaqlı meşələr. Bu hansı iqlim qurşağı oldu? Əlbəttə ki, mülayim iqlim qurşağı. Mülayimin hansı hissəsi? Şimal hissəsi. Mülayimin şimal hissəsində vəziyyət necə idi? Hava soyuq idi. Soyuq idi. Və səthə düşən yağıntı da harda qalırdı? Səthə toplanırdı. Yəni su buxar, hava soyuq olduğu üçün buxarlanma qabiliyyəti nə idi? Az idi. Məsələn, yağıntının miqdarı tutaq ki, belə deyək, 400-450 mm. Buxarlanma qabiliyyəti isə nə qədər idi orada? 300-350 mm arasında. Əmsal vahidlər nə olurdu? Böyük olurdu. İynəyarpaqlı meşələrin torpaqları nə adlanırdı? Küləçalan rəngli torpaqlar. Söhbət nədən gedir? Podzol torpaqlarda. Qonur torpaqlar səhv. Əlazə qalın torf qatı bəli, bataqlıqlaşma ilə əlaqədar olaraq. Xüsusən də bunlar üst bataqlıqlar adlanırdı, yağıntı ilə qidalandığı üçün. Torf qatının qalınlığı çox olurdu. Seyrək çay şəbəkəsi səhvdir, əmsal vahiddən böyük olduğu üçün çay şəbəkəsi sıx idi. Əsasən iynəyarpaqlı ağaclardan təşkil olunmuşdu, bəli, axşam, qaraşam, sidirşam ağaclarından. Əsasən iynəyarpaqlı ağac səhvdir, tayqa meşələri geniş yer tutur, doğrudur. Düzgün cavab 2, 4, 5, 6, yəni Y variantı hesab edildi. Növbəti test tapşırığı yenə təbii zona və torpaq tipləri ilə bağlıdır. Mən sizə demişdim, biosfer bölməsində bu bölməyə xüsusi diqqət eləməlisiniz. Torpaqları müəyyən edin deyə bir sualdır. Birinci məntəqə fikir verin. Özü tropik iqlimdə yerləşsə də nöqtə ilə oxu hara işarə edib?
Şimal yarımkəsin subtropiki. Orada təbii zona çod yarpaqlı meşələ və kolluqlar. Çod yarpaqlı meşəlində, belə deyim, biz torpaq tipini yazmalıyıq. Çod yarpaqlı meşələrdə torpaq tipi nə hesab olunur yoldaşlar? Siz bilirsiniz ki, burada torpaq tipi nə sayılırdı? Təhvəyi meşə torpaqları. Sonra ikinci məntəqə şimal yarımkürəsinin subekvatorialdır gördüyünüz kimi. Savanla seyrək meşələr. Torpaq tipi nə olurdu? Bəli. Qırmızı nə olurdu? Qonur olurdu. Tamamilə doğrudur. Qırmızı qonur torpaq. Üçüncü məntəqə tam mərkəzdə Qviniya körfəzi, deməli Konqo çökəkliyində yerləşirdi. Ekvatorial meşələrdə olurdu qırmızı, sarı və ferralit torpaqlar. Nətər torpaqlar? Qırmızı, sarı, ferralit. Dördüncü məntəqə isə əlbəttə ki, Cənub yarımkürəsinin tropik iqlim qurşağının bu hissə, görürsünüz, qırıq-qırıq xətlər arasında qalan bava bu bölgəsi, görürsünüz, bu hissə ayrı veriblər. Soyuq okyan cərəyanı Bengel keçdiyi üçün burada yaradırdı Namib səhrası. Səhranın da torpaqları nə olurdu? Əlbəttə ki, boz, qonur torpaq olurdu. Doğru cavab nə oldu? Doğru cavab oldu. Birinci məntəqəyə qəhvəyi, yəni birinciyə birinci, ikinci məntəqə, deməli, olacaq verilənlər arasında savannalar olacaq qırmızı qonur, yəni ikinciyə üçüncü, üçüncü məntəqə ekvatoriyalı dördüncü, dördə də ikinci variant oldu, B variantı. Növbəti sual Azərbaycanla bağlı olan sualdır. Yoldaşlar, bu tipli sual qəbulda da gələ bilər, çaylar mövzusuna aid. Uyğunluğu müəyyən edin deyir, çayların adı verilib, bir də ərazisindən keçdiyi əsas inzibati rayon. Həkəriyi bilirsiniz ki, Kəlbəcər Laçın iqtisadi rayonu ilə axır. Kəlbəcər Laçın Qubadlı və Zəngilandan keçir. Verilənlər arasında orada formalaşan hansıdır? Ya Qubadlı ya Zəngilan. Yəni Həkəriyə 2 və 5 ola bilər. Yadda saxlayırsınız. Sonra nə deyirik? Türyan çay Böyük Qafqazda cənuba doğru axır. Bura əsasən belə deyək, Qəbələ, Cərmana doğru Göyçay, Ucar, Zərdab, Ağcabəddən, Ağdaşdan keçir. Verilənlər arasında buradan keçə bilər əlbəttə ki, ancaq nə? Ağdaş. Yəni 3. Sumqayıt çay. Sumqayıt çay Abşurun Qobustan bəy gönülü axır. Buradan keçə bilər. Hardan Sumqayıt çay? Qobustandan keçə bilər. 1. Arpa çay. Əlbəttə ki, Ermənistan üzəri ilə gəlir. Şərur rayonundan keçərək hara tökülürdü? Araza olacaq 4. Oxçu çay da əlbəttə ki, Oxçu çay sonda ən aşağıda, yəni hansı ola bilər? Verilənlər arasında təbii ki, Zəngilan rayonu ərazisindən, yəni 2. Doğru cavab olacaq ona görə də 1-ə 2-nə silsək buradan 5. 3, 1, 4, 2. 5, 3, 1, 4, 2. Variant oldu. A variantı. Keçdik 81-ci test tapşırığına. Böyük Qafqaz təbii vilayətinin faydalı qazıntıları. Böyük Qafqaz təbii vilayəti dedikdə bura, əlbəttə ki, Abşurun Qobustan, Samurdəvəçi, Qonaqkənd, Zaqatalağıc və bir də Dağlıq Şirvan fiziki coğrafi rayonlara aiddir. Qobustan və İsmaili rayonları arasında yanar şist ehtiyatları var. Yerli əhəmiyyətlidir. İstilik vermə qabiliyyəti az olduğu üçün mənim sənilmir. Civə ehtiyatları filizdir və Böyük Qafqazda yeganə filiz ehtiyatı polimetal idi. O da Balakən və Zaqatalada, Zaqatalada idi. Qalan ərazilərində filiz ehtiyatları mövcud deyil. Civə filizləri əsasən Kiçik Qafqazdadır. Kəlbəcərdə Ağyataq, Şorbulaq, Lövçay, Laçında Marzanlı və Girgəzçay, Kiçik Qafqaz. Ona görə səhvdir. Polimetal doğrudur. Balakən və Zaqatalada Mazımçay, Katexçay, Kastaq, Filizçay və bir də təbii qaz Abşurun yarımadasında. Təbii ki, həm Quruda, Qaradağ, Qobustan, Gürcan zilə, həm də dənizdə Abşurun, Ümid və Şahdəniz. Monibdən Azərbaycanda Ordubad rayonundadır. Paraqaçay, Diyaqçay. Ona görə də səhvdir. Cavab 1, 3, 4, yəni D variantı oldu. Havanın temperaturu aşağı düşərsə, yəni temperatur soyuyarsa, temperatur baxın, 30 dərəcədə havada maksimum 30 qram su buxar ola bilər. 20 dərəcədə 17 qram, 10 dərəcədə 9 qram, 0 dərəcədə 5 qram, mənfi 10 dərəcədə, deməli, 2,5 gram. Bəli, 1 metr kub havada olan su buxarı ola bilər, su buxarı miqdarı artar yox, neyin yer? Azalar, bir səhvdir. Buxarlanma qabiliyyəti azalar, bəli, temperatur aşağı düşürsə, soyuq hava suyu az buxarlandıracaq. 2. Yağıntı düşmə ihtimalı artar. Bilirsiniz ki, hava soyuduqca bulud əmələ gəlmək, çünki tez baş verəcək. Çünki havada su buxarının doyma həddi azalır. Hava su buxarının doyma həddindən uzaqlaşır yox, əksinə yaxınlaşır ki, yağıntı verir. 3 və bir də burada cavaba baxaq. Sublimasiya, yəni su buxarının belə deyim, maye aldan bərk hala keçməsi, buz halına keçməsidir. Kondensasiya isə maye hala keçməsidir. Ona görə də cavab 2, 3 və deməli, sublimasiya və kondensasiya prosesi baş verməsi üçün daha əlverişli şərait yaranar. Bu fikir doğrudur. Duman və buludun əmələ gəlməsi sürətlənər. Bu da doğrudur. Düzgün cavab oldu 2, 3, 6. Biz variantlara diqqətlə baxsaq, variantlarda müvafiq olaraq 1-i və 4-ü atanda, 1-i və 4-ü atanda bir dənə fikir verin. 1 getdi, 4 getdi, 1 getdi, 4 getdi. Cavab qaldı 2, 3, 6. 1 litr su, bilirsiniz ki, 30 qram su buxarı saxlayırsa, 6 qramı tapmaqdan ötəri biz neyiniz? X, sadə bir tənasib quracaq. X də bərabər olacaq, müvafiq olaraq
6 bölünsün nəyə? 30-a. O da bərabərdir. 0,2 nə elədi? Litr. Düzgün cavab C variantı. Xarici qüvvələrin təsiri nəticəsində süxurların parçalanma prosesinə biz aşınma adı vermişik. Daşınması prosesinə denudasiya adı vermişik. Denudasiya nəticəsində yadınıza gəlirsə denudasiyon mənşəli düzənliklər, yəni yaylalar yaranırdı qədim dağların yerində. Və sonda da çöktürülməyə nə adı vermişik? Akumulyasiya adı vermişik. Proses oldu aşınma, denudasiya və akumulyasiya ardıcıllığı ilə. Biz baxdıq bura. Yoldaşlar, görürsünüz, daş kömür milyard verib, nefti milyard verib, dəmir fezini milyon verib. İllik hasilatı isə milyon tonladı. Milyon, milyon, milyon. İndi biz bilirik, milyardda neçə sıfır var? Milyardda 9 sıfır var. Bəs milyonda neçə sıfır var? Milyonda 6 sıfır var. Biz nə etməliydik? Ümumi ehtiyatı illik hasilata böldükdə, əlbəttə ki, çatacağı ilin miqdarını tapırdıq. Daş kömürə baxdıqda, milyardı milyona böləndə, 6 sıfırla 9 sıfır ixtisar gedəndə, burada 3 dənə sıfır qalır. Milyardda. 3 sıfırda yanına yazanda olur nə qədər? 2100. Bölürük nəyə? 60-a. 2100-ü biz 60-a böldükdə, 2100 bölünsün 60. Bərabər elir 35 il. Deməli, bu bizə neçə il çatdı? 35 il çatdı. Bunu tapdıq. Sonra, 1,4 milyardı milyona böləndə, yenə burada yanına 3 dənə sıfır yazırıq. Elir 1400. Bölünsün neçə? 35. 1400 böl 35 milyon. Elədi yenə də, bu elədi 40 il. Deməli, bu da çatdı bizə 40 il. Və sonuncu, 950 milyon, 25 milyon. Milyonların hər ikisi gedir. Cavab qalır, 950 bölünsün 25. Böldüyümüz zaman görünəyirik. Deməli, 950-ni böləcəyik 25-ə. Bərabərdir 38 il. Deməli, bu da elədi 38 il. İndi bizə deyir ki, bunları müqayisə edin. Təminat səviyyəsini müqayisə edin. Deməli, ən çox nə çatacaq bizə? Neft. Neft böyükdür verilənlərdən dəmir filizindən. O da böyük daş kömürdən. Doğru cavab oldu nə? D variantı belə bir sadə sual idi. Mülayim qurşaqda iyul ayında dağın ətəyində. Amma neçə metrdədir? 1200 metrdə. Gəlin baxaq. Bu bizim 1200 metrimiz. 1200 metrdə deyir ki, temperatur 15 selsidir. Qar xəttinin keçdiyi hündürlüyü tap. Qar xətti neçə metrdə başlayır? Yəni neçə selsidə başlayır? 0 selsidə. Deməli 15 selsidirsə ən azı 15 sels azalmalıdır ki, orada nə formalaşa bilsin? Qar formalaşa bilsin zirvədə yəni. Biz bilirik ki, hündürə doğru temperatur hər 1000 metrdə nə qədər dəyişirdi? 6 selsi. Bəs 15 selsi azalmaq üçün nə qədər hündürlük lazımdır? X. X-i biz buradan tapanda 15-i 1000-ə bölüb, 1000-ə vurub 6-ya böləcəyik. Bu eləyir 2500 metr. Hal-hazırda 1200 metrdir və üzərinə biz 2500 metri gəlsək, qar xəttinin hündürlüyü olacaq 3700 metrdə. Doğru cavab oldu B variantı. 87-ci suala nəzər yetirsək, burada nə gördük biz? Şəhər əhalisinin payına əsasən boş qrafalara uyğun gələn Türk dövlətlərinin müvafiq ardıcıllığı. 69% urbanizasiya Türkiyədədir. Şəhərləşmənin üstün olduğu 60% da urbanizasiya Qazaxıstandadır. Qazaxıstan. Aydın oldu mu? Sonra Azərbaycan, Türkmənistan. Türkmənistandan sonra təbii ki, Mərkəzi Asiyada nisbətən güclü olan ölkə Özbəkistan. Ən azı isə əlbəttə ki, dağlıq ölkə olan nə gəlir? Qırğızıstan. Yəni 49% ilə, 39% ilə, Qırğızıstan. Deməli, doğru cavab oldu. Qazaxıstan, Özbəkistan, Qırğızıstan. Yəni Y variantı. Növbəti biz suallara diqqət edirik, fikir verək, bizə nə deyir? Azərbaycan iqtisadi coğrafi mövqeyinin əlverişsiz cəhətləri, yəni ölkəmizə problem yaradan xüsusiyyətlər. Dünya ölkəndə birbaşa çıxışın olmaması. Bəli, biz mütləq şəkildə Volqadan, Volqa-Baltikdən istifadə etməyə məcbur olurduq və daha çox gəlir verməyə, yəni daha başqa ölkələrə vergi verməyə məcburiyyətində olurduq. Ərazidə düzənlik relyefin üstün olması bu müsbətdir. Belə deyim, nəqliyyat şəbəkəsinin yaxşı inkişafına səbəb olur. Türkiyə ilə əsasən birbaşa əlaqələrin olmaması, məlum məsələ, Naxçıvanla belə əlaqəmiz birbaşa olmadığı üçün Türkiyədə də birbaşa əlaqəmiz mümkün deyil. Mühim nəqliyyat magistrallarının olmaması səhvdir. Azərbaycanın mühim nəqliyyat magistralları var, məsələn Trasiyeka. Cavab oldu 1 və 3, yəni D variantı. Gəldiyin növbəti suala, ən çox orta illik axıma. Ən çox orta illik axım Azərbaycanda iki vilayətdədir. Bir Lənkəran vilayəti, bir də Böyük Qafqazın cənub yamacı. Lənkəranda Lənkəran var, Böyük Qafqazda da əlbəttə ki, Zaqatala Lahıc var cənub yamacında. Deməli, Qonaqkən, Kudri, Şirvan səhvdir. Ən az orta illik axım Azərbaycanda Quryan, Kırıq çaylarının olduğu bölgə haradır? Abşeron, Qobustan və Mərkəzi Aran. Baxın, bu ilə bu uyğun gəldi. Deməli, A ilə Y uyğun gəldi, amma qanı qayrısə burada körladı. Ona görə B ilə getdi. Ya A-dı, ya Y. Və sonda qidalanmasında əsasən yeraltı sular. Yeraltı suları bilirsiniz ki, vulkanik suxurlarda daha çox üstünlük təşkil edir. Abşeron qobustanda yeraltı su ola bilməz. Ona görə Y də səhvdir. Doğru cavabımız oldu nə? A variantı.
Zaqatala ən çox axıma malikdir. Ən az axım Abşeron Qobustanda quruyur çaylar və vulkanik yaylada da çaylar əsasən yeraltı sularla qidalanırdı. 90-cı test tapşırığı çaylar mövzusundan yenə burada çayın su sərfi düsturu bizə var idi. Q bərabərdir F vurulsun. Təbii ki, V, Q su sərfini, F stopla, deməli, çayın canlı inkəsinin sayısı, V isə sürəti idi. Deməli, bizə Q-nü verib nəyə bərabərdir? 570 müvafiq olaraq metr kub bölünsün nə? Saniyə. Amma inkəsinin sayısı F də bizə verib. Nəyə bərabərdir F? Təbii ki, 1900 metr nəyə? Kvadrata. O zaman biz buradan çayda suyun axın sürətini hesablasaq, yəni V-ni tapmaq istəsək, V nəyə bərabər idi? V bərabər idi. Q bölünsün nəyə, yoldaşlar? F-ə. İndi biz burada yenə 570-i nəyə böləcəyik? Təbii ki, 1900-ə böləcəyik. O da bərabər eləyəcək 0,3 metr böl saniyə. Yəni B variantı. Növbəti sual A-dan B-yə doğru. A gördüyünüz kimi yerləşir Qarabağ düzündə. B isə vulkanik yaylada. Yarım səhradan, belə deyək, subnivala qədər qalxırıq. Əlbəttə, birinci olacaq yarım səhraların tərkibində boz səmən. Ondan sonra dağ çölləri daxilində şabalıdır torpaqlar. Sonra dağ meşələrdə əvvəlcə qəhvəyi, sonra qonur dağ meşə torpaqları. Zirvələrdə isə dağ çəmən, subalp alp çəmənliklərdə çimli və torful dağ çəmən torpaqları. Düzgün cavab C-dir. Açıq tünd şabaldan sonra boz çəmən gəlməz, ardıcıllıq pozur. Şabaldan sonra boz qonur gəlməz. Alüvial çəmən meşədən sonra qəhvəyi qonur, sonra şabalıdı torpaq dağ çölə düşməz. Boz qonurdan sonra çəmən meşə, əlbəttə ki, intrazonaldır. Çəmən meşələr qanı qayrıcay, Samur dəvəsinin şimalı ərazisində şirin yeraltı sularının təsiri ilə yarana bilirdi. Doğru cavab oldu. C sadə də tapılırdı. 92-ci test tapşırığı. Bakıda il ərzində havanın temperaturu və günəşin düşmə ucağı. Temperaturla günəşin düşmə ucağı necə mütənasibdir? Düz mütənasibdir. Yəni, temperatur artırsa günəşin düşmə ucağı da artır. Ölkəmizdə vəziyyət belə idi ki, Azərbaycanın ilin ən isti dövransı idi 6-7-8-ci aylar, yay aylar. Temperatur əlbəttə ki, qışdan yaya doğru artır və təzədən üzü qışa doğru azalırdı. Yenə də temperatur eyni qaydada günəşin düşmə ucağına müvafiq olaraq dəyişirdi. Düzgün cavab oldu. Nə variantı? A variantı. Keçdik 93-ə. Dünyanın ən yüksək coğrafi enlikləri. Ən yüksək enliklər 90 dərəcəlik enliklərdir. Bunlar nə adlanırdı? Qütblər adlanırdı. Cənub coğrafi qütbünü kəşf etmişdi. Robert Peary və Roald Amundsen. Şimal coğrafi qütbünü isə Roald Amundsen və Robert Scott cənubu. Robert Peary isə müvafiq olaraq şimal maqnit qütbünü kəşf etmişdi. Amundsen, Scott və Peary. Doğru cavab B variantı hesab edildi. 94-cü test tapşırığına biz nəzər yetiririk. Ekoloji tarazlığın pozulmasına səbəb olan proseslərin məntiqi ardıcıllığını müəyyən edin. Aral dənizin səviyyəsi aşağı düşməsi. Səviyyənin azalması üçün nəsə olmalıdır? Yəni bundan qabaq nəsə olmalıdır? Qaraqum kanalı və Çardərə su anbarının tikintisi. Özbəkistanda pambıqçılığın inkişafı. Deməli pambıqçılığın inkişaf eləməsi üçün ondan qabaq nəsə olmalıdır? Aral dənizdə suyun şorluğunun artması. Deməli səviyyə aşağı düşəndən sonra suyun şorluğu artar. Çünki su azalır və tuzluq artır, bilirsiniz. Qayda belə idi. Deməli biz baxırıq nəyə? Birinci vəziyyət belə olacaq. Birinci su anbarı tikiləcək, 2. Su anbarı tikiləndən sonra əvvəlcə su anbarının xeyrindən danışacaq. Özbəkistan və müvafiq olaraq Türkmənistanda pambıqçılıq inkişaf eləyəcək, 3. Nəticədə Aral dənizinə çatan suyun miqdarı azalacaq, 1. Və sonda da Aral dənizinin tuzluluğu, yəni şoranlığı artacaq, 4. 2, 3, 1, 4 variant oldu, D variantı. Və sonuncu, deməli, səhifədə baxaq, 95-dən suallara. Gəncə-Qazax iqtisadi rayonu. Gəncə-Qazax iqtisadi rayonunun tərkibinə deməli Qazax, Axsafa, Tovuz, Şəmkir, Samux, Gədəbəy, Daşkəsən, Göygöl və Goranboy rayonları aiddir. Təbii şəraitin əlverişliliyi, inkişafa müsbət təsiridir. 1. Mineral xammal ehtiyatlarının bolluğu. 2. Dağlıq və parçalanmış relyef yanlışdır. Bu əlbəttə ki mane olurdu. Əmək ehtiyatlarının kifayət qədər olması bəli doğrudur. 1-2-4. Ermənistan əmsəli olması mənfidir. Suvarma üçün su ehtiyatlarının bol olması əslində müsbət amillərdir. Sadəcə verilənlərdən şərti ödəmirdi. Ona görə doğru cavab oldu. Təbii ki, 1-2-4. Yəni B variantı. 96-cı test tapşırıq. Şimali Amerikanın mülayim iqlim quruşağının hakim iqlim tipləri. Şimali Amerikanın mülayim quruşağında mülayim dəniz, mülayim kontinental və kəskin kontinental tiplər var. Aralıq dənizi subtropik aralıq dənizidir. Ola bilməz. Yağıntılar il boyu bərabər paylanan tip cənub yarım kürəsindədir və bu subtropik aralıq dənizinə aiddir. Mülayimin kontinental tipi bəli 3 var. Musson tipi yalnızca Avrasiyadadır və mülayim dəniz tipi doğrudur. Variant 3 və 5 hesab edildi. 97. Azərbaycan iqtisadiyyatının dinamik, yəni sevik, yəni sürətli inkişafına məhdudiyyət yarada bilər. Yəni onun qarşısını ala bilər. Nə? Adam başına düşən torpaq, əkinə düşən əkinə yararlı torpaqların azlığı. Bəli, bu
əkinçi inkişafına məhdudiyyət yaradır. Kişi ehtiyatlarının çatışmazlığı səhvdir, bizdə kifayət qədər kişi ehtiyatı var. Yeni texnologiyaların təsərrüfat sahənin zəif tətbiqi doğrudur, 1-3. Agroiqlim və meşə ehtiyatlarıyla zəif təminat. Biz meşə ilə zəifik, amma agroiqlim ilə zəif deyil. Ona görə bu fikir yanlışdır. Emalici sənaye müəssisələrinin regionlarda yerləşdirilməsi bu problem deyil. Əksinə, regionlarda əhali emalici sahələrdə işləsə, gəlir əldə edəcək və iqtisadiyyat sürətlə inkişaf edəcək. Bu yanlışdır. Qeyri-yanacaq sektorunun nisbətən zəif inkişafı bəli. Qeyri-yanacaq sektorundan, əsasən biz yanacaqdan asılı olanda, bir sahədən asılı olduğumuz üçün buna Holland sindromu adı vermişdik ki, bu da gələcəkdə bizə problem yarada bilərdi. Doğru cavab oldu 1, 3 və 6-cı cavablar. 98-ə biz nəzər yetiririk. Günəş, sxema əsasən günəşin zenitdə olduğu 50 şərq uzunluğunu yerləşən məntəqəli. Niyə görə biz 50 şərq uzunluğu deyirik? Bilirsiniz ki, 50 şərq uzunluğu Bakı şəhərində yerləşir. Bakının yerləşdiyi yerin iç aradı 40 şimal enliyi. Bu heç. Biz burada nə görürük? 20 şimal enliyinə neçə dərəcə bucaqla düşür günəş? 50 dərəcə ilə. Yəni mən bunu buradan qrafik olaraq çəkim. 20 şimal enliyinə günəş 50 dərəcə bucaqla düşür. Əvvəla günəşin zenitdə olduğu X məntəqəsini mən təyin edə bilərəm. Görək necə olur. Əgər bir məntəqəyə günəş 50 dərəcə bucaqla düşübsə, zenit məntəqəsindən görək neçə dərəcə uzaqlaşıb? 90 çıx 50 nə elədi? 40 dərəcə. 40 dərəcə uzaqlaşıbsa 20 şimaldan 40 dərəcə cənuba düşdükdə, yəni 20 çıx 40 bərabərdir mənfi 20. O deməkdir ki, məntəqə 20 nə enliyidi? Cənub enliyidi. Günəşin 20 cənub enliyində zenitdə olduğunu biliriksə, əgər günəş 20 cənub enliyində zenitdədirsə, Bakı şəhərində belə deyək, bizə deyir ki, Bakı şəhərinə qədər olan məsafəni hesablayın və 1 dərəcəlik kos 111 deyin. Günəş 20 cənub enliyində zenitdədirsə, Bakı da bilirsiniz ki, 40 şimal enliyindədir. Bakıya qədər olan məsafəni hesablamaqdan ötəri, biri şimal, biri cənubdur. Yəni 40 plus 20, elədir neçə dərəcə? 60 dərəcə. 60 dərəcəni də biz vuracaq müvafiq olaraq 1 dərəcəlik kosu 111-ə eləyəcək 6660 kilometr. Doğru cavab oldu 6660. Gəldik növbəti suala. Uyğunluğu müəyyən edin deyir. Deməli 1, 2 və 3. Bizə əlbəttə ki, heyvandarlıq sahələri verir. Yarımsəhra quru çöllərdə. Bilirsiniz ki, yarımsəhra quru çöllərdə əsasən ətlik yunluq nə ola bilər? Qoyunçuluq ola bilər. Otlaq heyvandarlıq. Enli yarpaqlı və iyni yarpaqlı meşələr zonasında əsas etibarilə yem bitkiləri olduğu üçün burada əsas etibarilə ola bilər. Təbii ki, arıçılıq və südlük, ətlik, maldarlıq. Çünki arılar bilirsiniz, ağaclardan şirə yığırdı və bir də südlük, maldarlıq heyvanlar otlayaraq süd istehsalında istifadə olunurdular. Şəhər sənayesi rayonlarında, şəkər sənayesi rayonlarında üzr istəyirəm. Şəkər sənayesi tullantılarının ən çox donuculuq istifadə edirdi. Üçə də A-dır. Broiler quşçuluq əsasən istehlakçının bol olduğu iri şəhərlərin ətrafındaydı. İri şəhərlər. Ona görə də bu heç birinə aid deyil. 100-cü test tapşırığı. Ölkəmizdə bir maqmatik, bir də palçıq vulkanları var. Ölkəmizin şərq hissəsi. Yəni, neft və qazla zəngin geosignal sahələrində söhbət Abşeronqobustan, Xəzərin şerifindən gedir və cənub-şərqi Şirvandan gedir. Burada palçıq vulkanları var. Palçıq vulkanları pseudovulkanizm adlanır. Amma ölkəmizin qərbində, Qarabağ vulkanik yaylasında sönmüş maqmatik vulkanlar var idi. Məsələn, Gəlinqaya, Qızılqaya, Qızılboğaz, Axarbaxar, Dəlidağ, bunlar Ayçınqılı, Pəriçınqılı, Qırmızıdağ, bunlar maqmatik vulkanlar idi. Yəni, Qızılboğaz A və Axarbaxar Y. Bunlar oldu maqmatik vulkanlar. Amma palçıq vulkanları Bozdağ, Otman Bozdağ, Qalmaz, Çeyrəki, Axtarma Paşalı, Qaradağ, Lökbatan, Şıx Zahirli, Torağay kimi vulkanlar, Kənizadağ kimi vulkanlar, palçıq vulkanlar hesab olunur. Cavab B, C və D. 1-ə A, Y, 2-ə B, C, D cavabları oldu test tapşırıqlarında. Belə. Bu